xoş gördüyü 44 kvadratdan ibarət mənzil çəkib təqdim edirik. Mənzil bir otaqdan iki otağa düzəlmədir. Mənzillə bağlı qeydlər çoxdur. Onu da qeyd edim ki, uzun müddət kirayədə olub mənzil, indi isə ev sahibi təcili olaraq satışa çıxartdı. Bax, bu gördüyünüz mənzili. Qonaq otağını gördük, indi isə keçək digər otaqla. Yataq otağı ilə tanış olaq, genişliyini də görürsünüz da. Yerləşmə yerdə, əla yerdə yerləşir. Mənzil birinci mərtəbədə yerləşir. Bax, bu gördüyünüz qapı giriş qapısıdır. Girişdən solda mətbəx üçün yer ayrıblar. Bax, bu da mətbəxdədir. Yəni, çox əla bölgə ediblər evin içində. Masacır qəsəbəsi, Duz Gölünün ətrafı rahat nəfəs kompleksi. Birinci mərtəbə. Birinci mərtəbə deyərkən 6 qarajdır. Yəni, hündürdədir birinci mərtəbə. Nəmişlik deyilən bir şey yoxdur. 525 nömrəli avtobus düz binanın qarşısından keçir və metro Əcəmi istiqamətinə gedir. Və sonda isə gəlin Samuz elində işığını yandırıb göstərək. Qiymət 45 min manata tələsməyə məncə dəyər. Emiz bu qədər, kanala abunə olmağı unutmayın. Təşəkkür.